Və hal-hazırda isə bizim əməkdaşımız Elvira Səfərli ilə bir canlı bağlantımız olacaq. O İstiqlal Müzeyində hal-hazırda oradadır və biz də İstiqlal Müzeyinə getdiyimizdə əlbəttə ki, orada müxtəlif guşələr var ki, bunlardan biri də elə aprel döyüşlərinə həsr olunan guşədir. Həm maket şəklində olan görüntülərdə bütün döyüşün sanki canlı şəkildə görmüş və onun şahidi olmuş oluruq və orada əlbəttə bizim qazilərimizin də, şəhidlərimizin də geyimləri, onların xüsusi aksesuarları suarları üzərindən tapılan əşyalar yer alır və biz də hal-hazırda mümkün olsa əgər canlı bağlantıda elə onları canlı şəkildə görmüş olacağıq. Bəli, əməkdaşımız Elvira Səfərli ilə Azərbaycan İstiqlal Muzeyinin icraçı direktoru Sədi Mirsəidli bizə verilən məlumata görə görüşmələrdilər. Əgər bağlantı varsa, böyük məmnuniyyətlə istərdik ki, yaradaq bu bağlantını və biz Elvira Səfərli ilə danışaq. Var bağlantı. Elvira, buyur, eşidirik səni. Sabahın xeyir olsun. Sabahınız xeyir əziz aparıcılar. Bəli, biz hazırda İstiqlal Muzeyindəyik və ordumuzun vətən müharibəsində qazandığı qələbə nəticəsində yaradılan Zəfər Muzeyi fondunun eksponatlarının bir hissəsi burada yerləşir və onlar haqqında bizə məlumatı muzeyin icraçı direktoru Sədi Mirsəibli verəcək. Sabahınız xeyir Sədi müəllim. Sabahınız xeyir olsun. Bildiyiniz kimi Azərbaycan Respublikası Prezidenti Cənab İlham Əliyevin 3 dekabr 2020-ci ildə Zəfər Muzeyin yaradılması haqqında müvafiq sərəncamına uyğun olaraq Azərbaycan Respublikası Mədəniyyət Nazirliyinin tapşırığı əsasında Zəfər Muzeyinin eksponatlarının toplanması İstiqlal Muzeyinə həvalə olunmuşdur. Yanvar ayından mütəmadi olaraq bugünə qədər eksponatlar toplanılır. Müxtəlif dövlət qurumları tərəfindən, Azərbaycan Respublikası Müdafiə Sənayesi Nazirliyi tərəfindən, Dövlət Təhlükəsizlik Xidməti tərəfindən, ANAMA tərəfindən muzeyə və şəhidlərimizin şəxsi əşya, ailələr tərəfindən şəxsi əşyaları, qazilərimizin və müharibə iştirakçılarının şəxsi əşyaları Zəfər Muzeyinin fonduna təhvil verilmişdir və bu eksponatlar içərisində gördüyünüz kimi burada şəhidlərimizin şəxsi əşyaları, geyimləridir, fotolarıdır, müxtəlif aksesuarlardır və 44 günlük müharibə zamanı düşmənin başarısına çevrilmiş Müdafiə Sənayesi Nazirliyi tərəfindən hazırlanmış iti qovan pilotsuz uçuş aparatıdır ki, belə deyək, Müdafiə Sənayesi Nazirliyindən bu və ya bu tipdə müxtəlif maddi nümunələr Azərbaycan İstiqlal Muzeyinə, Zəfər Muzeyi üçün təhvil verilmişdir. Bu iş mütəmadi olaraq davam etdirilir və hər gün regionlardan şəhid ailələri tərəfindən əşyaların təhvil verilməsi istiqamətində müraciətlər edilir. Bu əşyalar toplandıqdan sonra Zəfər Muzeyi fəaliyyətə başladıqda bu əşyalar tamamilə həmin muzeyə təhvil veriləcək və o muzeydə nümayiş etdiriləcəkdir. Təşəkkür edirik Sədi müəllim. Bəli, əziz aparıcılar, biz eksponatlarının bir hissəsi ilə tanış olduq. İndi isə söz sizdədir. Çox təşəkkür edirik Elvira, çox sağ ol ətraflı məlumat üçün və eksponatlarla da bizi tanış etdiyin üçün. Müsahibinə də təşəkkürümü bildirmək istəyirəm ətraflı məlumat verdiyi üçün və buradan səslənirik ki, əgər pandemiyanın şərtləri imkan verirsə, mütləqdir ki, muzeylərimizə üst tutun, xüsusilə İstiqlal Muzeyinə və Qənimət Parkı bilirsiniz ki, artıq açıldı. Bu barədə məlumatı artıq televiziyalar vasitəsilə, xüsusilə Azərbaycan televiziyası vasitəsilə, xəbərlər vasitəsilə bütün tamaşaçılara çatdırılır. Açılış günündən sonra Qənimət Parkına da gedərək siz Azərbaycan ordusunun qələbəsindən və Azərbaycan ordusunun gücündən xəbər ala bilərsiniz ki, oradakı qənimətləri görəndən sonra əmin olacaqsınız ki, sözünəsin mənasında nə qədər böyük igidlik göstərərlə biz öz əbədi torpaqlarımızı yenidən düşmən işğalından xilas edərək özümüzə qaytardıq və Azərbaycanın 3 rəngli bayrağı həmin o torpaqlarımızda yenidən dalğalanır və əbədi dalğalanacaq. Səhər çağı davam edir, əziz tamaşaçılar.